Belə bir deyim var. Hər şey öz vaxtında gözəldir. Amma hər şeyin öz vaxtında olması üçün bugün düzgün addımlar atmalısınız. Sizi hədəfə doğru aparan addımlar. Doğru addımlar. Paşa Private Banking sizi hər addımınızda dəstəkləmək üçün xidmətinizdədir. Bundan əmin olun ki, zaman gözləmir. Sizin və ailənizin həm rahatlığı, həm də uğurlu gələcəyi bugündən başlayır. Paşa Private Banking. Sərvətiniz üçün yeni üfüqlər.